Nirvana vaxtilə bütün kainatın ən şanlı planeti. Amma bir gün səmasını qara buludlar aldı. Biz də elə o vaxtdan yeraltı bunkerdə gizləndik. Qəhrəman kainat dayısı Spark. Az qala başın getmişdi, Floyd. Sənin yatmaq vaxtın deyil. Bəsdir, mən daha uşaq deyiləm. Mən sənə inanıram, qaqaşım. Ona sübut eləməlisən ki, məsuliyyətə hazırsan, daha çox şeyə qadirsən. Elə bil, bütün bədənimdəki əzələlər ağrıyır. Siçan bastırması istəyirsən, əlindəki. Heç başa düşürsən bu nədir? Doğum ləkəsi. Bu kral ailəsinin möhürüdür. Kapitan. Əlahəzrət. Spark, sən ölmüşsün. İndi isə Sibiri turlamaq vaxtıdır. İndi neynəmək fikrindəsən? Daha bir planeti məhv etmək ki, kainatın qalanı da qarşımdan qorxudan baş əydirmək. Oh, yeah. Arzığınız var? Mən yiyəm. Bəli, mən də. Sibir xala bazarı. Kim sürəcək? Tez plan hazırlamalıyıq. Bizim gəmilər çox nasazdır. Narahat olma. Nə qədər ki, bu məndədir. Şansım var. Olsuz da öhdəsindən gələrəm. Bananın sakinləri, Zong oranı Zibilxanıya döndərib. Amma biz onu geri qaytaracaq. Onlar əvvəlcə duş qəbul edək. Harry! Min həşərat ilidir ki, bu anı gözləmişəm. Şov vaxtıdır. Asteroidin dərsini vermək vaxtıdır. Durma bana! Bunu yalnız sən eləyə bilərsən. Təzik altında işləyə bilmirəm. Yaxşı, bu daha çətin imiş.